Kimin eşitmeye ihtiyacı var bilmirəm, amma mənim səni sadəcə deyə biləcəyim tək bir şey var. Sev. Sevə bildiyin qədər sev. İndi isə haşədən bir balaca kənara çıxaraq, sevginin əksinin sevgisizlik olduğunu bilərək, bu dünyada bir şey mövcudluğunu bildirən əks bir şeyin onun mövcudsuzluq olduğunu bilərək sənə sadəcə bunu demək istəyirəm. Bəzən qapımızı döyən bəzi duyğular, bəzi hisslər, bəzi emosiyalar və bəzi şeylər olur. Adını qoya bildiyimiz və ya adını qoya bilmədiyimiz. Biz isə qapını açıb onları bütün mənfilikləri ilə və hətta bütün gözəllikləri ilə içəri alıb öz masamızda əyləşdirib onlarla çay içmədik. Onların düz gözünün içinə baxıb bizə nə demək istədiklərini və nə üçün bizim həyatımızda olduqlarını bilmədik. Necə ki balaca bir uşaq sırf görülmədiyi üçün anasının ətəyini çəkişdirib ağlayırsa, anası da onun hizasına əyilib gözlərinin içinə baxaraq mən səni görürəm və onu bərk-bərk qucaqlayıb mən səni sevirəm dedikdən sonra o balaca uşaq sakitləşirsə, sən də eyni şeyləri öz duyğularına, hisslərinə və emosiyalarına etməməlisən. Artıq adını nə qoyursansa. Biz onları içəri alıb öz masamızda əyləşdirib düz onların gözünün içinə baxıb onların nə üçün həyatımızda olduğunu bildikdən sonra hər şey daha da yüngülləşir. Və dediyim kimi, bir şeyin mövcudluğunu bildirən əks bir şeyin onun mövcudsuzluğu olduğunu bilərək sevmək insana çox daha yaxşı təsir edir. Bu qədər sevginin arasında hər şeyi, sevə bildiyin hər şeyi sevdikdən sonra insanın unutduğu tək bir şey olduğunu bilərək də özünü sev. Və mənim üçün sevgi sadəcə bir his deyil. Sevgi həmçinin də bir hərəkətdir. O feildir. Onun maqmal şəkilçisi var və unutma. Sevə bilməyi bacara bilən hər bir insanın masasının üzərində gözəl şirniyyatlar, gözəl qoxulu çaylar, dərin söhbətlər var. Tada sadəcə müsbət şeylər əyləşməyib. Sevə bilməyi bacaran insanın qapısının ağzında gözləyən çox uzun bir sıra yoxdur. Hansı ki sevə bilməyi bacaran insanın qapısı hər zaman açıqdır və onun masasında dərin söhbətlər gedir. Yenə haşəmizin içərisinə qayıdaraq bunu demək istəyirəm ki, dünyanı sevgi xilas edəcək. Söhbət böyük dünyadan getmir. Öz içərimizdə olan, masamızda əyləşən və bizim ətrafımızda sevə bildiyimiz insanlardan ibarət kiçik dünyadan gedir.